Mən hesab edirəm ki, elə oradan başlamaq lazımdır ki, bu məsələlərdə risk etməmə məsələsi və risk etmə haqqı olmayan bəlkə də tək ölkə varsa, o da Azərbaycandır. Amma Azərbaycan hər halda risk elədi prezidentin o səfəri. Mən hesab O edirəm risk. ki, bunlar riskdir. Mən hesab edirəm ki, prezident hər şeyi ölçüb biçməmiş, hansısa bir addımı O zaman atmır. Pənah Bəy deyən kimi. Bütün qütblərin hər hansı bir şəkildə tarazlığını düşünərək addım attığının qənaətindəyəm. Ona görə də bu səfəri də təsadüfü yaxud da riskli bir səfər kimi qiymətləndirmirəm. Mənim Azərbaycan nöqteyi nəzərindən yanaşmam belədir ki, toy da olsa, yas da olsa, çağırmayıblarsa ortalıqda görünmək olmaz. Ya indiki məqamda bizim taktikamız bu olmalıdır. Və niyə bu olmalıdır? Çünki Türkiyə hansısa bir bəyanat verə bilər. Təbii ki, biz Türkiyə ilə koordinasiyalı şəkildə bölgədə olan bütün proseslərdə birlikdə iştirak edəcəyik. Amma Türkiyə bəyanat verdi deyə biz də onunla bərabər hansısa bir bəyanat verməyimiz bu mövzuda bizim başımızı aşan bir mövzuya qarışmamız deməkdir. Ona görə də indi biz Rusiyanın illər boyu həyata keçirdiyi taktikanın bir özəlliyinə baxaq. Rusiya bu savaşda, savaş ehtimalı ola biləcək bu hərəkətlənmədə tək çıxış eləyir. Arxa planda kimsə Rusiyanı dəstəkləyə bilər, amma açıq planda heç kim Rusiyaya dəstək vermir. Hətta dost Türkiyə belə Krımın işğal olunduğunu söyləyir, Ukraynanın ərazi bütövlüyünü tanıdığını söyləyir və bununla da Türkiyənin bu məsələ ilə barışmayacağını açıqca ifadə edir. Eyni zamanda Çin də Ukraynanın ərazi bütövlüyünü tanıyır və İran da Ukraynanın ərazi bütövlüyünü tanıyır. Yəni Rusiya ilə birgə görünənlər. Amma arxada Rusiyanı kim bura təhrik eləyir? Mən elə gəlir ki, bu Rusiyanın birbaşa özünün kursu deyil. Rusiyanın, çünki kursu həddən artıq məcərası və imkanlarına, potensiallarına uyğun olmayan bir müharibə ehtimalını ortaya qoymaq bir siyasəti, hər halda Rusiyada da ağıllı adamlar düşünürlər ki, böyük bir faciə səbəb ola bilər. Düşünürəm ki, burada Çin faktoru önəmli rol oynayır. Çin, diqqət edirsinizsə, 3 il, 4 il, 5 il öncə ən böyük gərginlik Amerika Birləşmiş Ştatları ilə Çin arasındaydı. İndi Çin sanki unudulub, arxa plandadır və bütün diqqətlər Rusiyaya yönəlibdir. Və Rusiyanın bu prosesə cəlb olunması Çinin öz üzərindən olan ona yönəlmiş gərginliyi götürməsi siyasətinə daha çox bənzəyir. Rusiyanın indiki imkanları ilə. Və siz diqqət edirsinizsə, Rusiya hara girdisə, Amerika Rusiyanın girdiyi məkanlardan geri çəkildi son illərdə. Suriyada geri çəkildi, Liviyada geri çəkildi, Əfqanıstanda girməsə belə Talibanla Rusiyanın normal əlaqələri var idi və Taliban hakimiyyətə gəlməyində Rusiyanın önəmli rolu vardı. Və eyni zamanda Amerikanın bu məkanlardan geri çəkilməsi və axırıncı da Ukrayna üzərindən. Ukraynada siz deyirsiniz, Rusiya nüfuzunu itirər, burada bu ifadələr səsləndi. Rusiya faktik olaraq SSR-i dağılandan sonra, laf formalaşandan sonra təzə Rusiya dövləti nüfuzunu itirmiş vəziyyətdədir. Nüfuzu itirmək nə deməkdir? Çevrədəki dövlətləri... Yox, mən nüfuzun itirər ifadəsini Yox, işlətmemişim. bildim, sizə demirəm. Ümumiyyətlə deyirəm yəni ki, Mən sadəcə savaş faktından Azərbaycana Rusiya əslində itirilmiş dolayısı və nüfuzunu, bilavasitə təsirlərindən Rusiya sual verdim. əslində bölgədə itirilmiş nüfuzunu bərpa, dünyada qlobal siyasət itirilmiş nüfuzunu bərpa etmə savaşı içindədir. Eyni şeyi Qərbdə, Amerika Birləşmiş Ştatlarda artıq bu nüfuzu itiriblər. Nüfuz harada itir? Suriyada, Liviyada, Əfqanıstanda, ardınca Ukraynada 3 dövlət qarantiya vermişdi ki, Ukrayna nüvə silahını imtina eləsin, biz Ukraynanın ərazi bütövlüyünə təminat verəcəyik, təhlükəsində təminat verəcəyik. 3 dövlət təminat verə bilməyib. Faktik olaraq Qırımın işğalı ilə həmən 3 dövlət də razılaşıbdır. Demək, burada əslində nüfuzunu daha çox itirən Qərbdir. Və bu nüfuzun Qoruya bərpası bilməsə Ukraynanı daha da yox, bərbat bilirsiniz, olacaq. Ukraynanı qoruyub qorumama məsələsi belədir. Rusiyanın potensialı hansısa ölkəni işğal eləmək üzərində yetərli deyil.